Ananla səs deyilə. İndi sənə o səslər haqqında nağıl danışaram. Biri var idi, biri yox idi. İllər əvvəl kənddə yaşayan qədim bir xalq var idi. Bu xalq hiləgər, zalim bir düşmənin əlindən əziyyət çəkirdi. Bu düşmən həmişə gecənin zülmətində kəndə hücum çəkib, qapıları tak, tak, tak döyərək əcaib səslə qurbanlıq adamlar tələb edirdi. Bu cəsur xalq nə qədər bu düşmənlə mübarizə aparsa da, yenə günlərin bir günü, şaxtalı, boranlı bir gecədə düşmən yenə kəndə hücum edir. Və bu dəfə əvvəlkindən daha acımasız, daha qəti.